Bizim restorandayıq, Dəniz. Bəli, qızların idman eləməyini izləyə-izləyə biz də prosesdə salatımızı hazırlayıb bitirdik artıq. Adını nə qoymuşsan bu salatı? Meyvə salatıdır, heç adı yoxdur belə. No adı yox, meyvə. Sadəcə meyvə salatıdır. Gəl bunu qarışdıraq. Sən burada deyirsən, demək portağal, alma, kivi, banan. Bəli, sən qaşıq istəyərdin yoxsa çəngəllə yemək? Gəl, qaşıq ver, qaşıq daha rahat olacaq. Bilirsən, məsələn, onu qeyd edeyim ki, əgər lazım olsa, hətta bura əlavə eləmək olar. Nəyi? Yoğurt hansısa. Bəli, mən əlavə eləmədim, çünki düşündüm ki, daha diyetik olsun, onsuz da şirindir. Kimsə istəsə əgər... Onsuz da kökəm, çox ehtiyac yoxdur bizə. Yox, topi, gəl onu qeyd edeyim ki, tamaşaçılarımız üçün. Əgər kimsə istəyirsə, məsəl üçün, artıq çəkidən problemi yoxdur, arıqlanmaq üçün yox, sırf vitamin üçün əgər istəyirsə bunu qəbul eləmək, qaymaq da əlavə eləyə bilər, çünki qaymaqla çox dadlı olacaq. Bax, mən burada qəsəm banan. Evdə hazırlayırsan belə tez-tez bundan? Bəli, bəli, əlbəttə, mən həyat yoldaşım üçün hazırlayıram ki, ona səhər-səhər meyvələrlə qidalansın. Bax, demək ki, bura nə aiddir? Bir kivi, banan, alma və portağal. Nuş olsun, buyur, dadına bax, həmkarım. Zəhərləməyəcəm təqiq. Yox, əslində zəhərləməməlisin deyəyə görə. Necədir? Bəyəndin mi? Əla, meyvə salatını mən aşıqiyəm. Nuş olsun. Bəli, kimsə buna şəkər də qatır. Mən təklif edirəm ki, şəkər ümumiyyətlə qatmayın. Çünki meyvələrin o təbii fruktozası, onsuz da bu salatı həm turş məzə eləyir, apelsinə görə, yəni portağalı görə, həm biraz daha şirin eləyir. O yaxşıdır. Məsələn, bu dəfə ki, sənin kivinin özü elə şirin deyil, çox turş deyil. Ona görə də də sən yersən, mən özüm istəyirədim ki, artıq mən də gərək bunun dadına mütləq baxım. Ona görə mütləq mən də istəyirəm bunun dadına baxım. Burada bilirsən, hər vitamin var. S vitamini var, A vitamini var, Y vitamini var. Yəni, vitamin buketidir. Ona görə bol-bol bunu yiyə bilərsiniz, əziz tamaşaçılar. Əsas odur ki, axşam saat 8-dən sonra yemin. Çünki 8-dən sonra meyvənin qəbulu belə, o da artıq çəkiyə gətirir. Fruktoz olduğuna görə. Amma səhər... Biz ləzzətlə salat yemək vərdişimizə sadiq qalaraq, keçid alacaq səhər yeməyinə. Bu dəfə görək, Günel bizim həmkarımız hər dəfə bir səhər yeməyinə müraciət edir. Özü müxtəlif belə maraqlı eksperimentlərlə. Geçən dəfə deyəsən, buterbrot edəmişdi. Deyəsən, hə. Maraqlı bir. Arjinal bir burger idi. Burger idi. Bir dəfə yadımda da kartofla ordubat stilində səhvələməmsin, çox maraqlı bir şey eləmişdi. O qayğanaq, o ayrıca yumurta idi. Hə, qayğanaq idi. O da çox maraqlı görsənirdi. Yəni, büyün bizi nə ilə agah edəcək. Baxaq, baxaq. Səhərlə oyanan və mətbəx rubrikamızı daim izləyən bütün tamaşaçılarımızı ürəkdən salamlayırıq. Bu səhərdə mətbəximizdə gözəl bir yemək hazırlayacaq sizin üçün. Bəzən düşünürük ki, səhər yeməyi yeməsək daha yaxşı formada qalarıq. Amma əksinə, səhərimizi nə qədər gözəl, ləzzətli yeməklərlə açırıqsa, günümüz də eyni əhval ruhiyyədə davam edir. Odur ki, bizdə dəyişməz məkanımız Zaqulba Mangal Steak House-dan baş aşbazımız Tərlan Hüseynovla bərabərik. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Salamlayıram. Yenidən sizləri. Çox sağ olun. Bugün nə hazırlayırıq tamaşaçılarımız üçün? Bu günlərim fərqli bir səhər yeməyi hazırlayacaq. Səhər yeməyinə gedəcək kədər yumurta, 2 stəkan süt, 1 xorey qaşığı qabartma tozu, duz, 1 xorey qaşığı şəkər tozu, bir də yağ. Əlimizin altında olan ərzaqlardan çox rahat və tez hazırlanan bir səhər yeməyi olacaq bu da. Buyuraq, elə isə başlayaq. Başlayaq. Qarşıma 2 ədəd yumurta qatdıq, 1 xorey qaşığı şəkər tozu, 1 xorey qaşığı qabartma tozu, 1 çay qaşığı isə duz atdıqdan sonra 2 stəkan süt əlavə edirik. Bir stəkan un əlavə edirik. İkinci stəkanımızı əlavə edirik unu. Deməli, xəmirimizi qarışdırandan sonra tam çox qatı yox, bir az boş olacaq xəmirimiz. Ondan sonra onları hardasa 50 qram
çekide. Doğradıqdan sonra yayırıq və gözəl bir şəkildə ona forma veririk. Ondan sonra yağda bişirəcəyik. Əlavə una ehtiyac olduğu üçün mən bunu qarışdırıram. Aşbazımız sizə un gətirsin. Tam xəmir bərkiyənə qədər. Bərkiyənə qədər qarışdırıq. Davam edirik. Bu miqdardan neçə ədəd çıxır? Çox çıxır. 2 stəkan süd üçün 3 stəkan un gedəcək. Un gedir. Yağı belə isidirik və xəmirimizə əlavə edirik. Biraz əziyyətlidir ona görə ki, xəmir biraz yumuşaq olmalı. Sadəcə biraz səhər lazımdır ki, səhər-səhər xanımlarımız hazırlasın. Amma gözəl bir səhər yemək üçün bu əziyyətə dəyər. Artıq kündələri beləcə açdıqdan sonra hər birisinin orta hissəsindən bax, beləcə çərdirik. Son nəticə, çayımızla bərabər yiyə biləcəyimiz ən gözəl, ləzzətli səhər yeməklərimizdən biridir. Siz də hazırlayın, yiyin. Ustamıza da təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm, çox sağ olun. Və siz də buyurun, hazırlayın, yiyin, mış olsun. TV Səhərə baxmağı unutmayın, mətbəx rubrikasını daim izləyin ki, bizimlə bərabər siz də belə ləzzətli səhər yeməkləri hazırlayasınız. Sağ olun, sabahınız xeyirli olsun. İndi adına baxırıq. Baxaq. Söz yoxdur. Hoş olsun.